IT istifadəsi, tətbiqi günümüzə əvəz olunmaz bir sahə kimi girmişdir. Ən yüksək biliklərə sahib olan, ən yüksək gəlir də əldə ediblər və ən çox da tələb olunan bir mütəxəssis ola biləcək. Günümüzdə demək olar ki, heç bir barmağımızı qatlaya biləcəyimiz bir sahə tapmalıyıq ki, IT daxil olmasın və yaxud IT-dən istifadə edilməsin. IT-nin ümumi baxımından olduqca çox, yenə təkrar edirəm, şaxəli sahələrə təkamül edir. Bu sahələrin içərisində bir neçə perspektivdə baxsaq, o sahələrin özlərinin hər birisi də ayrı-ayrılıqda özü-özünə budaqlanaraq şaxələnir. Buna görə də elə IT-nin özü, biz IT-nin ingiliscə deyirik, İKT, informasiya və kommunikasiya texnologiyaları deyirik, yəni müəyyən bir mənada, elə günümüzün də tələb etdiyi kimi, kommunikativ kommunikasiyada tələb eləyir. Yəni, məlumatların bölüşdürülməsi və son 10-15 ildə daha çox istifadə olunan bulut texnologiyaları deyilən cloud-based bir ortamda internetin verdiyi üstünlüklə IT-nin, yəni IT-nin deyək, informasiya texnologiyalarının istifadəsi, tətbiqi günümüzə əvəz olunmaz bir sahə kimi girmişdir. IT-nin informasiya texnologiyalarının ümumi məfhumunu verdiksə, bununla məşğul olan əməkdaşlar deyək, işçilər deyək, bunların xırdalığına, detallarına getmək istəsək, əməkdaşların özləri də profillərindən və IT-nin sahələrindən asılı olaraq maraq dairələri daxilində işlədikləri, faydalı olduqları və kör təbii desək, özlərinə zövq verə biləcək, qazanc qəbul edə biləcək bir sahələrini seçib o tərəfdə inkişaf eləyirlər. Və təbii ki, bunların faydaları da, yararları da həm də həmin sahəyə olur. Dolayı yolla desək, IT-nizin özü istər database kimi baxsaq, buna məlumat bazası deyilə bilər, istər məşhur proqramlaşdırma kimi baxsaq, development desək, istər şəbəkə təhlükəsizliyi kimi desək, internet security, bunlarla yana sıra sistem adminliyi, sistem inzibatçılığı kimi desək və fərqli. Bunların hər birisi yenə təkrarlayıram, sistem inzibatçılığı olsun, məlumat bazası administrativ olsun, database administrativ olsun, bunların hər birisi də öz özlüyündə istənilən digər formalar tətbiqi ilə sahələrə, şaxələrə bölünür. Bu sahələrə yönələn fərqli-fərqli əməkdaşlar heç biri ümumi bir baxım olaraq bütün profilləri tam bilməyə bilər və mümkünsüzdür bunun da bilir. IT mütəxəssisi dediyimiz əməkdaş isə bu profillərdən hər hansı birini seçərək zövqünə uyğun, faydalı olduğu sahəsinə uyğun, onun daha dərinliyini öyrənir, özləri dərinləşdirərək istər sistem inzibatçılığı olsun, istər məlumat bazası inzibatçılığı olsun, istər proqramlaşdırma olsun, istər texniki dəstək komandasında olan olsun, bu sahələri özü sevdiyi sahəyə yönələrək həm maraq dairəsini, həm dünya görüşünü, istər biliyini və gələcəyə doğru da mərkəzləşdirilərək onu özünə ixtisas seçir. Və təbii ki, nə qədər daha çox dərinlikdən dərin biliklərə sahib olduq halda, o sahənin daha yuxarı, daha yaxşı, daha əl çatılan və belə deyim, məşhur mütəxəssis olur. Mütəxəssislərin özləri də təbii ki, ilk başlanğıcıları var, orta mütəxəssislər var, bir də özlərindən təbii ki, təcrübələri də bunu gərəkdirir. Senior dediyimiz bir aparıcı mütəxəssis səviyyəsində baş mütəxəssis olduğu qədər biraz yüksəkləri var. Mütəxəssisdən əlavə, bir də biz IT-nin mühəndislərini deyə IT mütəxəssis kimi görürük. IT mütəxəssis çox ümumi məfhumdur. Nümunə olaraq deyə bilərəm, bəzi hətta kompüter istifadəçiləri bilə, operatorlar bilə bəzən IT mütəxəssis adlanır. Bunun böyük bir tərifi yoxdur. Yəni, proqramlardan istifadə edərək IT sahəsində hər hansı bir məlumatdan yararlanan, bunların daxil etməsindən, bunların xaric etməsindən istifadə edərək hər hansı bir çıxdını, hesabatı verən özünə IT mütəxəssis kimi də baxa bilər. Lakin günümüzdə tələb yalnız bu tipli sadə mütəxəssislərə yox, real bir az daha dərin biliklərə sahib, az öncə sadaladığım IT-nin sahələrinə, profillərinə uyğun o sahələri daha dərindən bilən, ən azı bir neçə il təcrübəsi ola bilən və axtarılan mütəxəssis olmaq daha vacibdir. Bu zaman həm günümüzdə Azərbaycan daxilində, həm də təbii ki, dünyada açılan qapılar bütün bu tip mütəxəssislərin, mən çəkinmədən deyirəm, real mühəndislərin üzünə açılacaq.
düşünsək ki, az öncə sadaladığım sahələrin hər birisi biri digərindən asılı olmadan sərbəst fəaliyyət göstərə bilməz. Yəni, proqramçı istər-istəməz məlumat bazasından istifadə etməlidir. Məlumat bazası inzibatçılığı istər-istəməz öz platformasında hansısa bir ingilizcə deyəcək hardware mütəxəssisindən istifadə etməlidir. Bunlar az da olsa biliyə sahib olmalıdır. Lakin dərinliyini bilməyə gələs bilsək, Nizami Gəncəvinin bir sözü var təbii ki, kamil bir palançı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Yəni bu formada əgər bunu bilə analiz edə bilsək, hər hansı bir profili özünə sevərək seçən və gələcək özünün ixtisas dairəsi seçən bir mütəxəssis o sahədə o qədər dərin olmalıdır ki, axtarılan və mütləq mənada həmişə ehtiyac oluna bilən bir mütəxəssis olsun. Onları ayırmaq hal-hazırda mən tərəfdən, yenə təkrarlayıram, zövq və mütəxəssisin özünün beyin qabiliyyətinin formalaşdırdığı bir sahə adlandırardım. Bunun nə pisi, nə yaxşısı, nə ən çox axtarılanı yoxdur. Sadəcə bunlar arasında gəlirliyi, əmək haqqı, maaş yüksəkliyi tələb edən müəyyən sahələr var. Bu da yenə də tələb və təklif arasında tapılmadığı üçün bu tip mütəxəssis Azərbaycan sferasında bir-birilə müqayisə oluna biləcək durumdadır. İlk yüksək əmək haqqı və gəlirliyi ilə ölçülə bilən developerlar adlanan proqramistlər olur. Yenə təkrarlayıram, biz ümumi məfhum kimi baxırıq. Elə bir profil yoxdur ki, onun dərin mütəxəssisi, onun aparıcı mütəxəssisi hər hansı bir proqramçıdan və hər hansı bir sistem inzibatçısından azalsın. Yəni, o istənilən bir halda ən yüksək biliklərə sahib olan, ən yüksək gəlir də əldə edə bilər və ən çox da tələb olunan bir mütəxəssis ola biləcək.